Azərbaycanda ekoloji nəqliyyat vasitələrinin, hibrid avtomobillərin və elektromobillərin ümumi avtomobil sayında payı 2% ətrafındadır. Statistikağa görə ölkədə 1 milyon 570 minə yaxın avtomobili var və bunun 31 minə yaxını hibrid və ya elektromobillərdir. Bu dünya üzrə orta göstəricidən xeyli yüksəkdir. Dünyada 1,2 milyard avtomobil var və bunun 16,5 milyonu ekoloji avtomobillərdir. Dünya üzrə bu avtomobillərin payı orta hesabla 1,4%dir. Azərbaycan bu göstəriciyə görə bir sıra qonşularından, məsələn, Rusiyadan xeyli irəlidədir. 2021-ci ilin sonunda şimal qonşumuzun avtomobil parkının yalnız 0.4%-ni ekoloji avtomobillər təşkil edib. Amma inkişaf etmiş ölkələrlə müqayisədə Azərbaycanın yeri elə də yaxşı görünmür. Məsələn, Avropada ekoloji avtomobillər ümumi avtomobil parkının 15.5%-ni təşkil edir. Lakin Avropa yerində saymır və bu iqtisadi zonada 2021-ci ildə 1.33 milyon yeni ekoloji avtomobil satılıb. Avropa beləliklə bir tam 125 milyon yeni ekoloji avtomobilə sahib çıxmış Çin arxada qoyub. Avropanın bu avtomobilləri seçməsinin səbəbi aydındır. Bu avtomobillərdən havaya atılan tullantı qazlar dəfələrlə aşağıdır. Elektromobillərdə ümumiyyətlə tullantı qazlar yoxdur. Hibrid avtomobillərdə isə bir neçə dəfə aşağıdır. Əgər daxili yanma mühərriklərində faydalı iş həmsalı 35-50 faiz arasında dəyişərsə, hibrid avtomobillərdə bu 80-90 faizə çatır. Hibrid avtomobillərdə yüksək sürətlə hərəkət zamanı əldə edilən elektrik enerjisi aşağı sürətlərdə hərəkət üçün sərf edilir və bu şəhər daxili hərəkət zamanını tullantı qazlarının atılmasını dəfələrlə aşağı salır. Məs bu amil bu avtomobillərin xüsusilə Bakıda artırılmasını çox vacib edir. Məsələ bundadır ki, Azərbaycanda mövcud olan 1, 1.57 milyon avtomobilin 700 mini məs Bakının payına düşür. Son 20 ildə şəhərin konturları ciddi şəkildə dəyişməsə də avtomobil sayı 4.8 dəfə artıb. Əgər 2000-ci ildə Bakıda 145 min avtomobil olubsa, 2005-ci ildə bu rəqəm 2 dəfə artaraq 295 minə çatıb. 2010-cu ildə paytaxtda avtomobil sayı daha 2 dəfə artıb və 598 minə çatıb. Sonrakı illərdə artım nisbətən zəif gedib. 2021-ci ildə 700 minə qədər artıb. Nəqliyyat eksperti Eldəniz Cəfərov Real TV-yə müsahibəsində bildirib ki, avtomobil sıxlığının bu qədər artması paytaxtın ekologiyasını həddindən artıq pisləşdirir. Köhnə avtomobillərin atmosferə buraxdığı zərərli qazların miqdarı daha çox olur. CO2 qazından gedir söhbət, karbon qazından gedir söhbət. Və bu sadəcə atmosferi zərərliyyət deyə və ya hətta ki, zəhərləyir deyəni deyə bitmir iş. Bu qazlar insan orqanizmi olduqca mənfi təsir edir. Sadəcə bizim özümüz benzin və ya dizel ilə çalışan avtomobili istifadə edəndə belə şəhər mühitində artıq bunun özü nəfəs almaya böyük təsir edir. Yəni biz bunu bəlkə də hiss etmirik, amma illər boyu, illər boyu 10 illiklərlə e, dizel və benzin mühərriki ilə çalışan, xüsusən də köhnə, zərərli qazları daha çox buraxan avtomobillərin olduğu bir müddətdə əlbəttə ki, müəyyən xəstəliklərin də olması e, olur. Ətraf mühitə də çox böyük ziyan vurur, ətraf mühit çirklənir. Daha sonra bu e, avtomobillərin özlərinin də elə ən azı bir 70% artıq ömrünü başa vurmuş avtomobillərdir, yararsız avtomobillərdir. Bu avtomobillər duracaqları dövrü zaman, hətta belə istismar olunmadığı dövrdə belə onların mühərrik hissəsindən müəyyən hissələrindən damcı-damcı yerin sətinə hopan o zərərli maddələr, yağlar, yanacaqlar yerin sətinindən suya qarışmaq təhlükəsi də var. Və bu təbii ki, böyük qlobal bir problemlərə gətirib çıxarır. Bu Azərbaycanın, xüsusilə də Bakının avtomobil parkında hibrid avtomobillərin və elektromobillərin payının artırılmasını vacib edir. Araşdırmalar göstərir ki, əhalidə ekoloji avtomobillərə böyük maraq var. 2018-ci ildən başlayaraq ölkəyə gətirilməyə başlayan hibrid avtomobillərin ildən ilə sürətli artması məhz bununla bağlıdır. Bu avtomobillər digər avtomobillərlə müqayisədə 2 dəfə az yanacaq sərf edir ki, bu da taksi və daşıma xidməti göstərənləri cəlb edir. Dövlətin dəstəyi bu meyli dəfələrlə artıra bilər. Bu ilin yanvar ayının 1-dən etibarən bilirsiniz ki, ölkəmizə idxal olunan yeni elektromobillər və hibridlər idxal zamanı əlavə dər vergisindən azad olunublar. Həm idxalda və vergidən azad olunublar, gömrükdə də vergidən. Və bu öz üzürlüyündə bu növ nəqliyyat vasitələrinin qiymətinin enməsinə gətirib çıxarır qiymət enerjinin təbii ki, az da olsa bu vətəndaş üçün daha əlçatan olur. Və bu əlçatanlığı bir qədər də artırmaq üçün dövlət e, belə bu nööv avtomobillərin avtokreditləşməsini də sadələşməyi məqsəd qoydu qarşısına və e, sentyabrın 22-ci tarixində e, deməli biznes mühiti və beynəlxalq reytinqlər üzrə Dövlət Komissiyasının bilirsiniz ki, böyük bir iclası toplanması oldu Mərkəzi Bankın Orda speaker dili ilə bu yayita keçirildi. Media nümayəndələri, müxtəlif özəl banklar, e deməli, ekspertlər, biznes nümayəndələri, həcisin banklar assosiasiyası da orada fəal iştirak elədi və həmin tədbirdə açıqlandı ki, artıq 22 sentyabrdan deyil, oktyobrinin 1-dən bu növ avtomobil almaq istəyən vətəndaşlar üçün kreditlər güzəştli veriləcək. Yəni, əgər siz yeni hibrid avtomobil almaq istəyirsinizsə, Avtomobilin ümumi məbləğinin 20%-ni ilkin olaraq ödəməyiniz kifayətdir. Və ya hoxda elektriklə çalışan avtomobil alırsınızsa, elektromobil alırsınızsa, bu zaman sadəcə Bu məbləğin cəmi 10%-ni ilkin ödəniş kimi verməyinizlə bu avtomobila sahib ola bilərsiniz. Lakin ümumi avtomobil parkında ekoloji avtomobillərin payının daha sürətli artırılmasına ehtiyac duyulur. Bu məsələdə qonşu Rusiyanın təcrübəsindən yararlanmaq olar. Bu ölkədə xüsusi utilizasiya proqramı həyata keçirilir və 2030-cu ilə kimi 217 min yeni ekoloji avtomobil istehsal ediləcək. Bu Rusiya minik avtomobil parkının 5%-inin ekoloji baxımdan yeniləşdirilməsi deməkdir. Köhnə avtomobil problemi var. Yəni bu özü də öz üzüründə həm iqtisadiyyata mənfi təsir edir, həm də ekoloji cəhətdən artıq bu problematiktir. Köhnə avtomobillərin utilizasiyası proqramı artıq hazırlanır və bu proqramın konturları cızılıb. Məndə olan məlumata görə bu proqram 2022-dən sonra, yəni 26-cı ilə qədər olan müddətdə həyata keçirilməsi nəzərdə tutulur. Lakin biz bu proqramı həyata keçirərkən burada məcburi şərtlər olmayacaq. Yəni vətəndaşın köhnə, yararsız avtomobili və ekoloji cəhətdən mənfi təsir olan avtomobili vətəndaşa məcburi alınmayacaq. Utilizasiya proqramı könüllü həyata keçiriləcək. Vətəndaşın öz yararsız avtomobillərindən imtina etməsi əvəzinə ona alternativ təklif ediləcək. Burada bir sual çıx sual çıxa bilər ki, Azərbaycan iri avtomobil sənayesi ölkə ölkəsi deyil, bəs bu alternativ necə təklif olunacaq? Bax bu alternativi təklif etmək üçün də bu gün Ekadozu təmiz nəqliyyat vasitələrinin həm qiymətlərinin endirilməsi üçün bu işlər aparılır, həm də qiymətlərin endirilib kredit şərtləri sadələşdirilir ki, vətəndaş köhnə avtomobildən imtina etdikdə ona verilən məsələn bir dəyərli bir voucher qismində, tutaq ki, 5000 manat civarında, 3000 manat civarında və yaxud 10000 manat civarında olan voucherlə o rahatlıqla gedib yeni avtomobili ala bilsin. Bu məsələyə yerli avtomobil sənayesini qoşmaqla daha effektiv nəticələr əldə etmək olar. Yəni Bakıda, Gəncədə, Naxçıvanda, Şamaxıda və Neftçalada olan istehsal sahələrindən istifadə edərək ölkədə ekoloji avtomobil yığımını təşkil etmək mümkündür. Bu işin təşkili həm yerli avtomobil parkının yenilənməsini sürətləndirər, həm də yerli avtomobil istehsalının inkişaf etdirilərək dayınıqlı axına salınmasına imkan yarada bilər.